keçin. Zülmə məruz qalmış insanlarım. Məmləkəti ağlayan analar məmləkəti elədilər. Ağlayan balalar məmləkəti elədilər. Ölkəni elə günə salıblar ki, analar ağlar qalıb. Gəncə işində təqsirləndirilən şəxslərin ailələri məhkəmə sədri Ramiz Rzayevlə görüşmək üçün bugün Ali Məhkəmənin qarşısında toplaşıb. Onlar bu işə xitam verilməsini, həbs edilən şəxslərin azad edilməsini tələb edib. Ailələr bildirib ki, ittihamlar saxtadır və məhkəmə prosesi ədalətsiz keçirilib. Ramiz Rzayev, sizdən biz haqq ədalət istəyirik. 3 ilə yaxındır Gəncə, Bakı yollarında qalmışıq. Bizim birinci instansiyada mənim oğluma 18 il iş verdilər. Məmmədov Rufana 18 il, Abbasov Abbasa 7 il, Məmmədov Elşənə 7 il. Hamısı saxta ittihamlarla irəli sürülən bir proses getdi. Onlar vətəndaşların qəbulu və müraciətləri ilə iş şöbəsinin müdiri Şahin Qəhrəmanovun qəbulunda olub. Ailələrin ərizələri qəbul edilib və bildirilib ki, məhkəmənin sonunu gözləsinlər. Günahsız Gəncə məhkuslarına azadlıq! Günahsız Gəncə məhkuslarına azadlıq! Saxta ittihamlara salmaq! Arzu edirəm ki, qanunların şah olduğu bir Azərbaycanda yaşayaq. Amma biz əksinə onu görmürük. 3 ildir bu anaları küçələrə salıblar. Evlatlarımızı günahsız yerdən həbs ediblər. Saxta məhkəmələr, saxta hökmlər. Tələb edirik evlatlarımızın azadlığını. 2018-ci il yılın 3-də Gəncə şəhər icra başçısı Elmar Vəliyevə edilən silahlı hücumda Yunis Səfərov təqsirləndirilir. Bu hadisədən bir müddət sonra iyulun 10-da Gəncədə aksiya keçirilib və rəsmi məlumata görə bu zaman 2 nəfər yüksək rütbəli polis sabiti öldürülüb. Hüquq mühafizə orqanları hadisə ilə bağlı 77 nəfərə cinayət işi açıldığını, 11 nəfərin axtarışa verildiyini, 5 nəfərin isə öldürüldüyünü açıqlayıb. Məhkəmə orqanları müstəqil olmalıdır. Məhkəmə orqanları müstəqil işləmir. Ancaq yuxarının sifarişi ilə işləyirlər. Özləri də etiraf edirlər ki, biz kimik ki, bu işə bizim gücümüz çatmır. Yuxarıdan göstəriş gəlir bizə. Kimdir bu yuxarıdan göstəriş verən? Bizə qaranlıqdır. Bizim evlatlarımızı niyə qəsdən tutub zindanlara salıblar? Bu gəncləri niyə məhv edirlər?